Siz bugün Zəngilan rayonunda prezidentin xüsusi nümayəndəsi vəzifəsinə təyin edilirsiniz. Sizi təbrik edirəm və uğurlar arzulayıram. Sizə böyük etimad göstərilir və bu etimadı siz öz işinizlə doğrultmalısınız. Zəngilan rayonu digər azad edilmiş rayonlarımız kimi böyük dağıntılara məruz qalmışdır. Ermənistan işğalçı qüvvələri Zəngilan rayonunu demək olar ki, yerlə yeksən etmişlər. Zəngilan şəhərində cəmi 1-2 salamat bina qalıb, o binaları da Ermənistan işğalçıları, hərbiçilər istifadə edirdilər. Bir dənə də salamat kənd qalmayıb, bütün Zəngilan kəndləri yerlə yeksən edilib. Və bu bir daha erməni vandalizminin eybəcər sifətini bütün dünyaya göstərir. Bir də onu göstərir ki, Azərbaycan xalqı və Azərbaycan ordusu bölgəmizi böyük bəladan, erməni faşizmindən xilas etmişdir. Zəngilan rayonunda eyni zamanda bütün tarixi dini abidələrimiz ermənilər tərəfindən dağıdılıb və tarixi dini abidələrimizin bərpası işinə artıq biz başlamışıq. Heydər Əliyev fondunun maliyyə dəstəyi ilə Zəngilan şəhər məcidi indi əsaslı şəkildə təmir olunur, faktiki olaraq yenidən qurulur. Çünki bu məciddən cəmi bir divar qalmışdır. Yəni, Zəngilanda mövcud olan acı mənzərə bütün başqa azad edilmiş torpaqlarda da mövcuddur. Biz bütün azad edilmiş torpaqları bərpa edəcəyik və Zəngilan rayonu bu sahədə birinci rayondur ki, artıq keçmiş məcburi köçkünlər yaxın gələcəkdə ora qayıdacaqlar. Bildiyiniz kimi, birinci pilot layihə Zəngilanın Ağalı kəndində həyata keçirilir və Ağalı kəndi faktiki olaraq yenidən qurulur və böyük və rahat kənd olacaq və Ağalı kəndinin timsalında hər bir Azərbaycan vətəndaşı və ümumiyyətcə hər bir insan bizim planlarımızı görə bilər. Biz azad edilmiş torpaqları necə görmək istəyirik? Biz insanlara, ora qayıdacaq insanlara hansı şərait yaratmaq istəyirik? Və hər kəs görəcək ki, işlərimiz planlı şəkildə aparılacaq, sistemli şəkildə aparılacaq. Bütün amillər nəzərə alınacaq. Təhlükəsizlik, komfort, rifah, məşğulluq və gələcək inkişaf. Eyni zamanda Zəngilan rayonunda böyük infrastruktur layihələri hal-hazırda icra edilir. Onların arasında Zəngəzur dəhlizinin tərkib hissəsi olan nəqliyyat infrastrukturunu mən qeyd etmək istərdim. Bu il Zəngilan Beynəlxalq Havalimanı istismara veriləcəkdir. Əminəm ki, bu havalimanının çox böyük funksiyaları olacaqdır. Çünki biz Zəngilanı gələcəkdə beynəlxalq nəqliyyat logistika mərkəzi kimi görürük. Rayonun yerləşməsi, beynəlxalq bazarlara yaxın olması və digər amillər bunu təmin edəcək. Və Füzulidən sonra azad edilmiş torpaqlarda ikinci havalimanının məhz Zəngilanda yaradılması əlbəttə ki, coğrafi vəziyyəti nəzərdə tutur, buna əsaslanır. Eyni zamanda bizim həm iqtisadi, nəqliyyat, eyni zamanda təhlükəsizliyi ilə bağlı məsələlərimizi həll etmək üçün vacib vasitə olacaqdır. Zəngəzur dəhlizinə gəldikdə artıq bu dəhliz reallıqdır. Və Zəngilan rayonunun ərazisindən keçən həm dəmir yolu, həm avtomobil yolu nəinki Azərbaycanın əsas hissəsini Naxçıvan Muxtar Respublikası ilə birləşdirəcək, eyni zamanda beynəlxalq
yük taşımaları için yeni bir yol olacak, beynəlxalq bir yol olacak. Ona göre aynı zamanda keçmiş məcburi köçkünlerin rahatlığı için biz avtomobil yolunu süratle inşa edirik ve 4 ve 6 zolaqdan ibaret olan avtomobil yolu onun hissə-hissə istifadəyə bırakılması gələn ildən başlayacaqdır. Azərbaycan vətəndaşları yaxşı bilirlər ki, işğal dövründə Ermənistan rəhbərliyi Ermənistandan Cəbrayıla yol çəkmək istəyirdi. Həmən bu yol təbii ki, Zəngilandan keçməli idi. Onların bu ümidləri və ümumiyyətcə bütün qalan ümidləri onların gözlərində qaldı. Ve bildiğime göre bir zolaqlı bir kent tipli bir yol çekme fikrindeydiler. Biz ise Horadiz'den Zengilan'a 4 ve 6 zolaqlı magistral avtomobil yolu çekirik ve aynı zamanda mevcut yol, yani Sovet vaxtından kalan yol, hansı ki indi biz ondan istifadə edirik, o da esaslı şekilde təmir olunacaktır. Yani yeni çekilen yol tam yeni marşrutla keçir. Daha elverişli marşrutla keçir ve o yol boyunca demeli yol infrastrukturu hem mesafe bakımından daha elverişli olacak, hem elbette ki bu yolla hem vatandaşlar rahat gidip geleceğler ve beynəlxalq yük taşıma meseleleri öz həllini tapacaktır. Bununla yanaşı Zəngilandan Qubadlıya və Qubadlıdan Laçına geniş zolaqlı bir çox zolaqdan ibarət yol çəkilir. Bu da Şərqi Zəngəzur iqtisadi rayonunun arasındakı birləşməni təmin edəcəkdir. Dəmir yoluna gəldikdə dəmir yolu da Horadizdən hal-hazırda bizim sonuncu dəmir yolu infrastrukturu olan bu istiqamətdə stansiyamız Horadizdir. Horadizdən Ağbəndə gedən dəmir yolunun inşası artıq sürətlə aparılır və əminəm ki, gələn il tam istismara veriləcəkdir və bu da həm vətəndaşlar üçün, həm beynəlxalq yük göndərənlər üçün çox əlverişli bir infrastruktur olacaqdır. Biz həm Azərbaycanın əsas hissəsini Naxçıvan Muxtar Respublikası ilə Zəngəzur dəhlizi vasitəsilə birləşdirəcəyik. Həm yeni nəqliyyat dəhlizi açılacaq və nəzərə alsaq ki, son vaxtlar Azərbaycana Xəzər dənizinin şərq hissəsindən çoxlu müraciətlər daxil edilir. Və Azərbaycan ərazisindən yük göndərmək istəyənlərin həm sayı artır, həm həcm baxımından yüklərin həcmi artır. Əlbəttə ki, Zəngəzur dəhlizi bizim üçün və qonşu dövlətlər üçün əlavə imkanlar yaradacaqdır. Biz son illər ərzində, deyə bilərəm ki, hardasa 10-15 il ərzində nəqliyyat sektoruna çox böyük əhəmiyyət vermişdik. Və məhz buna görə bugün istənilən yükü qəbul edə və onu tranzit kimi ötürə bilərik və bunu edirik və bizim imkanlarımız daha da artacaq. Digər vacib məsələ məşğulluqla bağlıdır. Ağalı kəndində bu məsələ nəzərdə tutulub və orada yeni müəssisələrin yaradılması bu il nəzərdə tutulur və mən göstəriş vermişdim ki, keçmiş məcburi köçkünlər Ağalı kəndinə qayıdan zaman artıq orada işlə məşğul olmaq üçün imkan olsun. Həm kənd təsərrüfatı, həm də ki, dövlət və özəl şirkətlər tərəfindən yaradılmış müəssisələrdə insanlar çalışacaq. Və bizim kənd təsərrüfatı ilə bağlı azad edilmiş torpaqlarda çox böyük planlarımız var. İndi hər kəs yaxşı görür və bilir ki, ərzaq təhlükəsizliyi ön plana çıxır. Bu istiqamətdə son illərdə bir çox işlər görülüb, ancaq hələ ki biz özümüzü
tam şekilde yani 100% erzaklık buğdayla ve bütünlükte tahılla temin edebilmirik. Görülecek əlavə adımlar nəticəsində əminəm ki, böyük dərəcədə ithaldan asılılıq azalacaq və burada həm məhsuldarlıq sudan düzgün istifadə edilməsi, eyni zamanda azad edilmiş torpaqlarda əkin yerlərinin düzgün seçilməsi və orada aqrotexniki xidmətin göstərilməsidir. Azad edilmiş ərazilərin təbii iqlimi və coğrafiyası elədir ki, orada həm heyvandarlıqla çox geniş miqyaslı məşğul olmaq olar, xüsusilə Laçın, Kəlbəcər, o cümlədən Qubadlı, Zəngilan rayonlarında, əkinçiliklə daha çox Ağdam, Füzuli, Xocabənd, Cəbrayıl və eyni zamanda Zəngilan, Qubadlı rayonlarında və azad edilmiş ərazilərdə birinci aqropark məhz yenə də Zəngilan rayonunda yaradılır. Və keçən il mənim qardaşım Türkiyə Cumhuriyyətinin prezidenti ilə birlikdə Dost Aqropark adlandırılan aqroparkın təməlini biz qoyduq və bu yaxınlarda aqroparkın fəaliyyəti ilə bağlı mənə məlumat verildi. Çox şadam ki, hər şey plan üzrə gedir. Və bu birinci bir nümunəvi bir aqropark olacaq. Əminəm ki, azad edilmiş torpaqlarda aqroparkların sayı çox olacaq. Necə ki, indi sənaye zonaları yaradılır həm Cəbrayıl rayonunda, həm Ağdam rayonunda. Zəngilan rayonunda hesab edirəm ki, əsas məşğulluq və iqtisadiyyatın əsas hissələrindən biri də kənd təsərrüfatı olmalıdır. Çünki təbii iqlim çox əlverişlidir. Və Dost Aqroparkın yenə də timsalında biz gələcək bizim bütün azad edilmiş torpaqlarda yaradılacaq mənzərəni görməliyik. Eyni zamanda artıq hər bir azad edilmiş rayonda kəndlərin bərpası ilə bağlı işlərə start verilmişdir. Bu haqda bu yaxınlarda ictimaiyyətə məlumat verilmişdir. Kəndləri də biz planlı şəkildə bərpa edəcəyik. Bu prosesi də biz mərhələlərə böldük. Birinci mərhələdə hansı kəndlər qurulacaq, ikinci mərhələdə və s. Və eyni zamanda kəndlərin qurulması da planlı şəkildə aparılmalıdır. Yəni, belə kör təbii yox, sistemli şəkildə. Ona görə hər bir yeni yaradılacaq, bərpa ediləcək kəndin baş planı olmalıdır və baş planları hal-hazırda hazırlanır. Necə ki, şəhərlərin baş planları, o cümlədən Zəngilan şəhərinin, eləcə də kəndlərin baş planları hazırlanacaq və bütün görüləcək işlər, bütün azad edilmiş torpaqlarda ancaq baş planlar əsasında olmalıdır. Baş planından kənar bir dənə də daş-daş üstə qoyulmamalıdır. Bir dənə də qanunsuz tikili olmamalıdır. Yəni, biz nümunəvi bir yaşayış məkanı yaradırıq. Nümunəvi bir, həm Azərbaycan üçün, həm dünya üçün nümunəvi bir təcrübə sahibi olacaq. Ona görə hər şey şəffaf, tenderlər əsasında və baş planlar əsasında yaradılacaq. Ona görə bütün azad edilmiş rayonlarda, o cümlədən Zəngilan rayonunda da bu işlərə artıq hazırlıq gedir. Ermənistan işğal dövründə işğal altında olan torpaqların ekologiyasına da böyük zərər vurmuşdu və mən bu rəqəmləri səsləndirmişdim. 50-60 min hektar meşə ilə örtülü sahə tamamilə məhv edilmişdir. Biz bunu peyk vasitəsilə müşahidə edirik və xüsusilə Kəlbəcər, Laçın və Zəngilan və Qubadlı rayonlarında kütləvi sürətdə meşələrin qırılması prosesi gedirdi. Yəni, bu faktiki olaraq vəhşilik və talançılıqdır və Ermənistanın işğal dövründə çirkin əməllərini təsvir etmək üçün hesab edirəm ki, bu iki ifadə ön planda olmalıdır.
vəhşilik və talançılıq. Və Zəngilanda da bu mənfur işlər görülmüşdür və bunun nəticəsində təbiətə çox böyük ziyan vurulmuşdur. Hər kəs yaxşı bilir ki, Avropada ərazisinə görə ikinci ən böyük çinar meşəsi Zəngilan rayonunda olub. Bəsitçay qoruğu, Bəsitçay təbiət qoruğu. İndi o Bəsitçay təbiət qoruğunun böyük hissəsi məhv edilib. Və mən Zəngilanda olarkən o kəsilmiş ağacların kötüklərini görmüşəm və eyni zamanda yandırılmış ağacları da görmüşəm. Yəni, eyni çirkin əməlləri onlar Kəlbəcər və Laçın rayonlarında müharibədən dərhal sonra etmişdilər. Onlara möhlət verilmişdi o ərazilərdən çıxmaq üçün. 20 gün vaxt verilmişdi. O günləri onlar yenə də bəd əməllər üçün istifadə etmişdilər. Onlara məxsus olmayan və azərbaycanlıların tikdirdikləri və onların qanunsuz yaşadıkları evləri məhv etmiş, yandırmışdır, ağacları kəsmişdir, yandırmışdır. Bütün əşyaları ya məhv etmiş, ya da ki, söküb aparmışdır. Bu, biabırçı kadrlar, xarici kanallar vasitəsilə də görüntüləndi və hər kəs görə bildi ki, hansı deməli, əşyaları onlar özləri üçün əziz bilib, tələm-tələsik onları çıxartmağa nail olmuşlar. Amma eyni zamanda ağaçları kəsib yandırmışlar. Bəsitçay təbiət qoruğunun bərpasına biz başladıq və mən tarixi zəfərdən sonra ilk dəfə Zəngilanda olanda orada ağaçlar əkmişəm və göstəriş verilib və təbii ki, biz Bəsitçay təbii qoruğunu bərpa edəcəyik, amma buna əlbəttə ki, çox vaxt lazım olacaq. Eyni zamanda Ermənistan Zəngilandakı və digər rayonlardakı yataqları da qızıl və digər qiymətli metallar yataqlarını da vəhşicəsinə istismar etmişdi. Zəngilanda Vejnəli qızıl yatağını vəhşicəsinə istismar etmişdi. Oranı da ekoloji fəlakət zonasına çevirmişdir və qanunsuz olaraq orada çıxarılan qızıl xaricə aparılıb satılmışdır. İndi bütün hüquqi prosedurlərə biz start vermişik. Mən bu haqda Azərbaycan ictimaiyyətini məlumatlandırmışdım. Bir dənə də cinayət cavabsız qalmayacaq. Birincisi, biz bütün dəmir ziyanı hesablayırıq. Bütün şəhər və kəndlərimizin pasportlaşdırılması prosesi gedir. Hər bir binanın, yaxud da ki, o binadan qalan dağıntıların video, foto çəkilişi aparılır. Bu, sübutdur. Və biz beynəlxalq məhkəmələrə də müraciət etmək əzmindəyik və hazırlıq işləri gedir. O cümlədən Vejnəli qızıl yatağının xarici vətəndaşlar tərəfindən, o cümlədən erməni əsilli xarici vətəndaşlar tərəfindən qanunsuz istismar edilməsi onlara baha başa gələcək. Biz o adamların adlarını bilirik, biz onları ifşa edəcək dünya qarşısında və bizə təzminat ödəyəcəklər. Vurulmuş ziyanın təzminatını ödəyəcəklər mütləq. Eyni zamanda təbii fəlakət zonaları arasında yenə də əfsuslar olsun ki, Zəngilan ərazisindən keçən Oxçuçay çayının taleyini biz ürək ağrısı ilə dilə gətiririk. Oxçuçay da Ermənistanın ekoloji terroruna məruz qalmışdır. Və əfsuslar olsun ki, bir xarici şirkət də bu ekoloji terrorun ermənilərlə birlikdə müəllifi olmuşdur. Və Oxçuçayın sarı rəngə boyaması bu artıq mətbuatda dəfələrlə dərc edilib. Həm foto, həm video görüntülər var. Yəni, Ermənistanda istismar edilən mis kombinatının bütün axıntıları Oxçuçaya təmizlənmədən ötürülürdü. Və bu cinayətdir. Bu ekoloji terrordur. Bunu kim eləyib? Keçmiş Ermənistan rəhbərliyi,
Çünkü hemen o mis kombinatının sehmdarları Ermenistan'ın keçmiş rehberliğine yakın olan ve kohumluk alakaları olan adamlardı. Biz biliriz ki bu mis kombinatının işlenmesi korrupsiya sistemleri esasında olup ve efsuslar olsun ki beynalxalq audite subyekt olan harici şirket de bu korrupsiya əməllərdə iştirak edib. Ermənistan rəhbərliyinə gəldikdə onların hər bir addımı, hər bir hərəkəti biabırçılıq olub. Amma beynəlxalq auditlə işləyən beynəlxalq şirkət bu çirkin əməllərə əl atırsa, burada həmən o şirkətin yerləşdiyi ölkələrin hüquq mühafizə orqanlarının işi olmalıdır. Biz neçə dəfə o şirkətin adını çəkmişik. Bugün də adını çəkə bilərəm. Kronimet şirkəti. Nə üçün bu günə qədər reaksiya verilmir? Nə üçün Almanya'nın hüquq mühafizə orqanları bu şirkətin əməllərini araşdırmır? Biz axı rəsmən müraciət eləmişik. Həmən bu Kronimet şirkətinə müraciət eləmişik ki, gəlin, təmizləyin bu ekoloji terrorun fəsadlarını. Cavab yoxdur. Hüquq mühafizə orqanlarından cavab yoxdur. Axı biz bilirik ki, Avropada ekologiya nə qədər böyük diqqət göstərilir. Biz bilirik ki, indi yarım dərəcə havanın istiləşməsi indi bütün dünya Avropa üçün böyük problem kimi qəbul edilir. İqlim dəyişikliyi kimi problem bugün dünya gündəliyinin diqqətini cəlb edib. Burada açıq-aşkar, təmiz qaynaqlardan axan çay sarı rəngə boyanır. Yani orada götürülen nümuneler, o cümleden işgal dövründe götürülen nümuneler bunu gösterir. Ve birinci Ermeni ekologları bu meseleni kaldırmışlar. Birinci Ermeni ekologları qeyd edirdiler ki, burada təbii felaket baş verir. Elbette ki, onlar Azerbaycan'a necə deyirlər, hoş münasibet gösteren adamlar değil. Onlar hesab edirlər ki, bu torpaqlar əbədi Ermənistanın əlində olacaq. Ona görə məsələ qaldırmışlar və əvvəlki rəhbərliyi, kriminal xunta rejimini Serjik Sarkisyan və onun qohumlarını ittiham eləmişdilər. Onların da əlində sübutlar var. Amma bir addım atıldı, yox. Ona görə bu məsələni də indi bizim mərkəzi icra orqanları qaldırıb və məşğul olurlar və siz əlbəttə ki, mənim nümayəndəm kimi bütün bu məsələləri daha dərindən təhlil etməlisiniz və vurulmuş ziyanın ödənilməsi ilə bağlı məhkəmə və hüquq iddialarının qaldırılması ilə bağlı öz tövbənizi verməlisiniz. Əlbəttə, bu əsas məsələlərdir, bu ilkin mərhələdə görüləcək işlərdir, o cümlədən mina təmizləmə işləri. İndi bizim müvafiq qurumlarımız bu işlə məşğul olur və əlbəttə ki, mənim yerlərdəki nümayəndələrim də fəal burada iştirak etməlidirlər, öz köməyini göstərməlidirlər. Qarşıda duran digər vəzifələr əlbəttə ki, ilk növbədə keçmiş məcburi köçkünlərin azad edilmiş torpaqlara tezliklə qayıtması ilə bağlıdır. Burada da dövlət nə mümkünsə edir, bütün güclər səfərbər edilib, maliyyə vəsaiti səfərbər edilib, keçən il və bu il bu məqsədlər üçün hər il 2.2 milyard manat vəsait nəzərdə tutulub, yəni toplam 4.4 milyard manat. Bu il bizim iqtisadi inkişafımız daha sürətlidir və ilin birinci rübündə iqtisadiyyat təxminən 7% artıb, gəlirlərimiz də artıb. Ona görə mən hesab edirəm ki, təxirə salınmaz işlərin görülməsi üçün biz əlavə vəsait ayırmalıyıq. Azad edilmiş torpaqların bərpası üçün əlavə vəsait ayırmalıyıq. Hökumətə bu məsələ ilə bağlı göstəriş verildi. Yəqin ki, yaxın gələcəkdə biz bunu rəsmən təsdiqləyəcəyik ki, daha çox işi bu il görə bilək. Hələ, deməli, ilin 4 ayı keçib görüləcək işlər çoxdur. Ona görə keçmiş məcburi köçkünlərin qaytarılması, indi birinci layihə qeyd etdiyim kimi yaxın zamanlarda icra ediləcək, digər layihələrə də mütləq başlamaq lazımdır. Zəngilan şəhərinin baş planının
Deməli, ilkin versiyası mənə təqdim edilmişdir. Prinsip itibarıyla bu məqbuldur. Amma əlbəttə ki, indi göstəriş vermişəm ki, daha geniş diskusiyalar, müzakirələr aparılsın. Siz də təbii olaraq bu işlərə dərhal qoşulun. Zəngilan şəhərinin baş planı bütün müasir memarlıq normalarını ehtiva edəcək. Həm xarici görünüşü çox gözəl olmalıdır, rahatlıq olmalıdır. Bütün ekoloji standartlar orada təmin edilməlidir və tətbiq edilməlidir. Və Zəngilan şəhəri və ümumiyyətcə Zəngilan rayonu təbiət nöqteyi nəzərdən çox gözəl olduğu üçün yeni yaradılacaq şəhər də bax, bu gözəlliyi özündə necə deyərlər, təcəssüm etməlidir. Ona görə baş planın qəbul edilməsi, təsdiq edilməsi və ondan sonra işlərin daha sürətlə getməsi əlbəttə ki, təmin ediləcəkdir. Kənd təsərrüfatının inkişafı ilə bağlı Zəngilanda çox böyük imkanlar var. Mən artıq bəzi fikirlərimi bildirmişəm, amma rayonun bütün kənd təsərrüfatı potensialı tam dəqiqliklə təhlil edilməlidir. Və ora qayıdacaq keçmiş məcburi köçkünlər üçün də tövsiyələr verilməlidir. Əlbəttə ki, burada mərkəzi icra orqanları, Kənd Təsərrüfatı Nazirliyi, İqtisadiyyat Nazirliyi, Ekologiya, Təbii Sərvətlər Nazirliyi və siz mənim nümayəndəm kimi birgə işləməlisiniz və Zəngilan rayonunun kənd təsərrüfatı potensialının maksimum dərəcədə realizə etmək üçün tövsiyələr verilməlidir. Harda, hansı iş görülməlidir? Əlbəttə ki, Sovet vaxtında orada kənd təsərrüfatı ilə bağlı aparılan işlər təhlil edilməlidir. Ancaq təbii ki, bu bizim üçün əsas ola bilməz. Çünki o vaxt tam fərqli agrotexniki imkanlar var idi, tam fərqli texnologiyalar var idi. Və biz Zəngilan rayonunda kənd təsərrüfatı sahəsində ən qabaqçıl texnologiyaları gətirməliyik. Və bunu mən mərkəzi icra orqanları tərəfindən vəzifə kimi qoymuşam. Dünyada ən mütərəqqi texnologiya nədirsə, o bizdə olmalıdır. Xüsusilə azad edilmiş ərazilərdə, çünki 30 ilə yaxın insanlar torpaq həsrəti ilə yaşamışlar. Ermənistan onların ömrünün böyük hissəsini uğurlamışdı. Onlardan minlərlə, on minlərlə insan öz doğma torpağını görməyib həsrətlə həyatdan gedib. Ona görə ora qayıdacaq insanlar üçün xüsusi şərait yaradılmalıdır. Və kənd təsərrüfatı həm məşğulluq, həm ərzaq təhlükəsizliyi, həm də ixrac deməkdir. Nəzərə alsaq ki, Zəngilan rayonu həm sərhəd rayondur, həm İranla, həm Ermənistanla və Naxçıvana da məsafə çox yaxındır. Zəngəzur dəhlizinin işə düşməsi nəticəsində və eyni zamanda Zəngilan rayonundan İran İslam Respublikasına keçən yollar nəzərə alınmaqla ixrac bazarlarına Zəngilanda yetişdiriləcək malların çox böyük çıxış imkanı var. Və bundan da biz maksimum faydalanmalıyıq. Çünki Zəngilandan Ordubada gedən dəmir yolu, avtomobil yolu, o cümlədən İran ərazisindən keçir. Mart ayında müvafiq memorandum imzalanmışdır və eyni zamanda Ermənistan ərazisindən də mütləq keçməlidir və əminəm ki, keçəcəkdir. Ona görə ixrac bazarlarına yaxınlığı bu, əlbəttə ki, əlavə imkanlar yaradır həm ixrac üçün, həm də idxal üçün və yerli istehsalın genişləndirilməsi üçün əlbəttə ki, ixrac malları da gətirilməlidir, texnologiyalar gətirilməlidir. Təbiətin qorunması əlbəttə ki, ön planda olmalıdır və Zəngilan rayonunun çox gözəl təbiəti var, füsunkar təbiəti var və təbiət nöqteyi nəzərdən hesab edirəm ki, ölkəmizin ən gözəl rayonlarından biridir. Təbii ki, Zəngilan rayonunda böyük turizm potensialı vardır. Çünki gözəl meşələr, dağlar, bulaqlar, çaylar və beynəlxalq havalimanı
demir yolu, avtomobil yolları, bütün bunlar büyük bir servet olacak. Ve Zengilan rayonunun turizm potansiyeli elbette ki diğer rayonlarda yaratılacak turizm imkanları ile de uzlaştırılmalıdır. Şimdi Zengilan Qubadlı Laçın yolu ile Şuşa şehrine de mesafe çok kısa olacak, çok rahat olacak. Yani Zengilan rayonunun turizm imkanları derinden tahlil edilmelidir. Təxirə salınmaz işlere biz derhal başlamalıyıq. Yeni oteller, istirahat zonaları, kent turizmi inkişaf ettirilmelidir. Oraya qayıdacak insanlar için de bu məşğulluq ve gelir mənbəyi olacak. Yani burada dünyada ve xüsusilə Avropada mövcud olan en mütərəqqi prinsipler tətbiq edilməlidir. Bütün sahələrdə. Mən sadəcə olaraq əsas sahələri qeyd edirəm, amma bütün sahələrdə ən mütərəqqi təcrübə, ən şəffaf mexanizmlər, insanlar üçün rahatlıq və belə olan halda biz istədiyimizə nail olacağıq. İstədiyimiz isə odur ki, keçmiş məcburi köçkünlər tezliklə öz dədə-baba torpaqlarına qayıtsınlar, orada rahat yaşasınlar, maksimum çox adam ora qayıtsın, orada yaşasın və biz elə şərait yaratmalıyıq ki, onlar da həvəsli olsunlar. Biz ikinci Qarabağ müharibəsindən sonra keçmiş məcburi köçkünlər arasında sorğu keçirmişik ki, biz bilək nə qədər insan qayıtmaq istəyir. Çünki görüləcək işlər, tikilən binalar buna uyğun olmalıdır və şadam ki, keçmiş məcburi köçkünlərin mütləq əksəriyyəti qayıtmaq üçün öz fikirlərini bildirmişlər. Amma əlbəttə ki, onlar təxminən 30 il Bakıda, Sumqayıtda, başqa yerlərdə yaşayıblar, bu yaşayışa öyrəşiblər, onların işləri var, onların uşaqlarının məktəbləri var, nəvələrin məktəbləri var. Biz bunu hamısını başa düşürük və bir yerdən başqa yerə köçmək o qədər də asan məsələ deyil. Amma əminəm ki, vətən sevdası onları aparacaq ora və biz elə etməliyik ki, onlar ora gedən zaman orada özlərini rahat hiss eləsinlər. Mən bir daha sizi bu yüksək vəzifə ilə təbrik edirəm, uğurlar arzulayıram. Çox sağ olun, Həmcan Prezident. Sizə dərin təşəkkürümü bildirəm. İlk növbədə göstərdiyiniz etimada görə təşəkkür edirəm. Və fəaliyyətimə verdiyiniz qiymət mənim üçün ən böyük şərəfdir. Və bu əraziləri, hansı ki, Şərqi Zəngəzur ağacını hər birimiz üçün çox şərəfli bir işdir. Sizin rəhbərliyiniz və sizin tapşırdığınız prinsipləri əsas götürməklə biz sevimli Qarabağı inkişafı üçün əlimizdən gələni edəcəyik. Mən də bir Qarabağlı olaraq bütün təcrübə və potensiallarımı istifadə edib həmin ərazilərin inkişafını yönəldirəcəm. Cənab Prezident, sizin kimi siyasi liderin rəhbərliyi altında çalışmaq mənim üçün ən böyük şərəfdir və ona görə də bir daha yüksək ehtimalınıza görə sizə dərin təşəkkürümü bildirmək istəyərdim. Çox sağ olun. Sağ olun.